Selam yebne Resulullah. Selamun aleyküm. Hoşhalam ki sizi selamat görürüm. Beni selamat görüp narahat olmuşsam? Narahat? Benim narahatçılığım? Huşam, Abasad, çıkın. Deyin hiç kim menle Ali bin Müsarrıza'nın sohbetine mani olmasın. Buyurun. Keçin, eyleşin. Oturmağa gelmeyeceğim. Aziz emi oğlum. Menden ne istiyorsan Harun'un oğlu. Menle könülsüz danışırsan. Sen atanın adıyla çağırdın. Atanın adını eşitmek senin rahat edeyim. Yok. Ama benim adım Abdullah. Künyem memun. Mensebim de Müslümanların halifesidir. Halife olmağınla çok döyüm. Senin hilafetin sikkeleri uşak oyuncağı olmaktan savayı bir işe yaramayan hilafettir. Yabne Resulullah. Bugün halınız hemşeki kimi değil. Bugün benim talihim hallolunacak. Neden danışırsınız? Allah'ım benim için yazdığını layaqatla karşılamağa hazır olmağımdan ve ecdadlarımın bu barada dediklerinin bugün hakikate çevrileceğini. İlahi ve Rabbim, senin huzurundayım. Gurbet tuz torpağında hitap edirəm sənə, eşitme. Azizem oğlum. Azizliği özün için kalsın. Sözünü açıq aşkar deyin. Benim sizden gizli hiçbir sırrım yoktur. Sırrın yoktur. Yabna, Resulullah. Cesaretini harda itirmişsen ki, rengin bela kaçıb. Yok, öyle değil. Beynindeki ne fikirlerdi ki, sifatini bela rengden renge salır? Benim beynimde hiçbir hile yoktur. Vezirinin kanı hele kurumayıp, katillerinden kısa salındı. Ama görürüm ağzı kanlı cellat peşine de. Deyesen yolun sonuna çatmışık. Yolun sonuna? Kimin yolu? Bizim her ikimizin. Səhv edirsən. Səndən mən heç vaxt bir yolun yolcusu olmamışım. Elədir. Sizin yolunuz əvvəldən ayrı olub. Mədinədə əhl-i beytinizə demişsiniz ki, vida anında ağlasınlar və nalə çəksinlər. Demişəm elə ağlasınlar ki, elə bil ahirət səfərin üçün ağlayırlar. Elə bununla da səfər öz xoşunuzla çıxmadığınızı hamıya anlattınız. Möminlərə dedim ki, rəhbərinizi gedər gəlməzə varınlar və onların şivəninin hər qətrəsini taziyana kimi sənin xilafətinə çırpdım. Bütün səfər boyu cəmaatla söhbətlərinizlə onların qəlbini öz məhəbbətinizlə sirab etdiniz. Bu qövmün xəmiri əhl-i beytə məhəbbətlə yoxdur. Bu görüşlərdə cəmaat məndən Peyğəmbərin ətrini duydu. Nişapurda ecdadlarınızdan hədis söyləyib dediniz ki, La ilahe illallah mənim möhkəm qalamdır. Kim bu qalıya daxil olsa Allahın əzabından amanda olacaq. Mən bu hədisi eşitdim və onun zikrində heç bir çətinlik görmürəm. Çünki tamam kamal eşitməmsin. Doğrudur. Eşitdim sonra demişsiniz ki, bunun bir çox şərtləri var və mən onun şərtlərindənəm. Ümmətimə dedim ki, Harunun oğlu azğınlıqdadır. Benim yolum imamlık ve memunun verdiği hiçbir vazife bizim imametimize layık değil. Veliyahdiyi kabul edemirdiniz. Sonra bir şartla razılaştınız ki hilafet işlerine karışmayacaksınız. Bu hareketinizle bizi öyle musibete giriftar ediniz ki ondan hilas olmak mümkün değil. Fikirleşirdin ki peygamber neslinin arkasında gizlenebileceksen? Hayal edirdin ki benim adımla
hilafete din libası giyindireceksen ve hilafet kudretiyle cemaatin kalbinden imamet mehabbetini sileceksen. Ben sahvelemişim. Ama bu keşti. Memunun sahvelemek fesli başa çattı. Sen hele de sahv yoldasın. Yok. İmamet geminizi benim sehflerimin yelkeniyle daha süre bilmeyeceksiniz.
Evne Resulullah. Ne olurdu? Memun. Memun. Ebaset. Koymayın bu sır gizli kalsın. Bizimkilere de ki... Defa nes'elin. Əbasəd, mən qərara gəlmişəm ki, əziz əmi oğlumu elə burada, atamın yanında torpağa tapşıram. Ümidvaram, rəhmətli xəlifənin ruhu, ahirət dünyasında peyğəmbər evladının pak cismindən bəhrələnib, rahatlıq tapacaq. Bu gecə səhərə qədər cənazəsi önündə uyaq qalıb, bu yeganə şəxsiyyəti itirdiyimizə görə sübhə qədər nalə edəcəyik. Sabah da başımıza küləliyib, onun pak türbətini öpərik və əbədi olaraq vidalaşarıq. Thank you.
esas rolları ifa edirler. Mehmet Sadigi, Ekber Zencanpur, Darya Hekimi, Bijet İmkaniyan, Bita Ferahi, Rambot Cavan, Davud Reşidi, Laden Tebetebayi, Miril Lazareyi, Feteli Uveysi, İnayetullah Bəxşi, Seyrus Gürcüstani, Seyrus İbrahimi, Qulam Rıza Təbətəbayi, Həbib İsmaili, Rıza Zəyidi, İnayetullah Şəfiyi, Müzəffər Müqəddəm, Şirin Kazimi, Möhsün Zirtar, Mirsalah Hüseyni və başqaları. Dublyajda iştirak edirlər Rasim Balayev, Fuad Poladov, Əlabbas Qədirov, Ramiz Əzizbəyli, Eldəniz Rəsulov, Hacı İsmailov, İlham Əsgərov, Həmidə Ömərova, Sona Mikayılova, Gülzar Qurbanqızı, Kazım Abdullayev, Rafiq İbrahimov, Sərvər Əliyev və başqaları. Filmin mətnini Azərbaycan dilinə Ceyhun Cəfərov, Yusuf Bağırov, Kamran Nəcəfov, Mayıs Ağabeyliyev və Mehrab Xəlilov tərcümə edilər. Dublyajın rejissoru Əliqulu Səmədov, səs rejissorları Rəşid Mövsümzadə, Səbuhi Məmmədov, video mühəndis Samir Qasımov, redaktor Rafiq Savalan, direktor Cabir Kərimovdur. Film 2003-cü ildə Dan Yeri studiyasında dublyaj edilib.